Əgər Allahdan var dövlət və bolluq istəyirsənsə, de, ya Qəniyyu, ya Rəzzaq. Əgər Allahdan ev və səltənət istəyirsənsə, de, ya Malikəl Mulk. Əgər Allahdan şəfa və salamatlıq istəyirsən, de, ya Huvə Şafi. Əgər Allahdan düşmən üzərində qələbə istəyirsən, de, ya Fəttahu, ya Cəbbar. Əgər Allahdan bağışlanmaq və lütfünü istəsən, de, ya Qafiru, ya Rəhim. Əgər Allahdan xoşbəxtlik və səadət, dünya və axirət xoşbəxtliyi istəsən, de, ya Əzimu, ya Kərim. Əgər Allahdan əzizlərinin hifz olunmasını, salamatlığını istəsən, de, ya Vəliyyu, ya Hafiz. Əgər Allahdan bütün dualarının qəbul olmasını istəyirsənsə, de, ya Zəlcəlalu vəl-İkram. Allah bütün dualarınızı qəbul eləsin. Bu zikirlər insanın həyatında olduqca təsirli və önəmlidir.